dənizin dağ başına qoyan şəhərin, ayağın xan kəndiyi yurdu. Kürəyinin təri çıdırda soyuyurdu. Girməzdi dumanına gün ışığı, havasına çay qaşığı. Qayaları sərxuş idi, adamları taytuş idi, küçələri taykeş idi. Qəbirüstü yazıları nəğmə kimi oxunurdu. Kolda kosta tələf olan qurd quşu gül qoxuyurdu. Kim idi qalxan o boyda dağı, yağışdan sallanıb enirdi qonağı. Dağın dizləri əsdi bir may səhəri, gözünün yaşı ayağının suyuna qarışdı şəhərin.